Hörmətli izləyicilər, videoya keçid almazdan öncə hər birinizdən xahiş edirik ki, kanalı abunə olun, videoları bəyənin və şərhlər bölməsində öz fikirlərinizi qeyd etməyi unutmayın. Dağlıq Qarabağı əhatə edən bölgələrdən ermənlərin təxliyəsi başladı. Əşyalar, yüklənmiş yüzlərlə maşın Ermənistan sərhədinə doğru hərəkət edir. Bu barədə nüfuzlu Moskovski Komssamolet nəşri yazır. Məqalədə Ermənlərin Azərbaycanla barışıq müqaviləsinin şərtlərinə görə Bakıya qaytarmalı olduqları ərazilərdəki evləri necə yandırdıqları barədə sosial şəbəkələrdə video görüntülərin yayılmasından bəhs edilir. Videoların birində 9-13-cü əsrlərdə tikilmiş Dadivank manastırının yaxınlığında bir evin yanması əks olunur. Xaçlar və zəncirlər bir gün əvvəl oradan götürülüb Tadivanq yaxınlığındakı ərazilərdən başqa, Qarabağın keçmiş təhlükəsizlik kəməri, Ağdam və Laçın bölgəsindəki evlər də alov içindədir. Moskovskiy Komsomolets daha sonra yazır: "Erməni yerli hakimiyyət orqanları ehtiyacı olanların hamısını mənzil ilə təmin edə biləcəklərini deyir. Ondan əlavə, 13 Noyabrdan etibarən Ermənistanın paytaxtından bütün qaçqınları evlərinə pulsuz daşıyacaq avtobuslar ayrıldı." Hələlik nə qədər insanın Qarabağı tərk etdiyi məlum deyil. Müharibədən əvvəl Qarabağda təxminən 150 min erməninin yaşadığı iddia edilir ki, bunun da təxmini 50 min nəfəri Stepanakertdə idi. Lakin şahidlərin sözlərinə görə şəhər demək olar ki boşdur. Nəşr Stepanakertdən yenicə qayıdan hərbi zabit Gevork Stepanyanın MK-ya şəhərin 1 ay yarım atəşə tutulmasından sonra vəziyyəti barədə dediklərini çap edib. Bizi Şuşanı müdafiə etmək üçün göndərdilər. Amma düzünü desəm, praktik olaraq orada heç vaxt mülki insanlarla görüşmədim. Stepanakert isə təxminən 80% boşalıb. Stepanakertdə atəş zamanı bunkerlərdə gizlənən müəyyən sayda insanı gördüm, amma çox az idilər. Vardenisə gedərkən də heç bir mülki şəxs görmədim. Bütün insanlar oradan çoxdan çıxmışdı. Artsax hərbçiləri arasında yerli sakinlər azdır. Müdafiə qurdusu həmişə 90% Ermənistan sakinlərindən ibarət olub. Zabitlər də əsasən Ermənistandan idilər. Onların da hər zaman Artsaxlı olduğunu bilmişik. Şuşanın keçmiş bələdiyyə başçısı Artistvik Sarkisyanın sözlərinə görə İsə şəhərə baskın başlamazdan əvvəl orada yalnız iki mülki şəxs qalıb. 63 yaşlı riyaziyyat müəllimi Artur Qazaryan və onun qonşusu. Onlar isə son dəfə orada noyabrın 5-də görüntülənib. Bundan sonra Azərbaycan ordusu şəhərə hücuma başladı. Məqalədə qeyd olunur ki, insanların harada və necə yaşayacaqlarına qərar verməkdə tərəddüdlərinə baxmayaraq Rusiyə sülh məramlıları Qarabağ'a gəlməyə davam edir. Ermənilər hər yerdə onları özlərinin müdafiəçisi kimi qarşılayır, amma çox gecikdiklərini deyirlər.